Hər vaxtınız xeyir, Real İntervyudasınız. Jurnalistikanın yüz qarası olan reket jurnalistlerden danışacağıq. Onlar yeni qazanc yeri tapıblar. Nə qədər qəribə səslənsə də bu şəhid ailələrinin ünvanıdır. Şəhidlərimiz haqqında güya yazacaqlarını əsas gətirir. Bunun müqabilində isə şəhid ailələrindən 50 manat, 100 manat pul alırlar. Ortada nə yazı var, nə də hər hansı bir məlumat. Bəli, bu məsələ son günlər əsas müzakirə mövzusuna çevrilib, mövzunu tanımış jurnalist Azvision Az saytının baş redaktoru Vüsal Məmmədovla birlikdə müzakirə edəcəyik. Xoş gördük Vüsal Məlim. Xoş gördük. Vüsal Məlim, reket jurnalist. Kimdir onlar? Hardan çıxırlar? Nə yazırlar? Onlar doğrudan elə yaxşı dediniz. Üz qarasıdır Azərbaycan jurnalistikasının. Və Azərbaycan mediasında reketlik bir neçə mərhələdən keçib. Bunu demək çox vacibdir. Çünki əvvəllər, yəni 90-cı illərdə bu fenomen təzə-təzə ortaya çıxanda, 2000-ci illərin əvvəllərində, yəni belə deyək, ölkədə çirkli əməlləri olan məmur təbəqəsi nə qədər genişdirsə, reket jurnalistikası da bir o qədər çox olacaqdır. Çünki bu halda istər-istəməz ya korrupsiyoner məmurlar öz əməllərini cəmiyyətdən gizlətməkdə maraqlıdırlar və bunun əksini istəyən reket jurnalistikası var ki, onlar bir-birini təmin edirdilər. Amma indi vəziyyət dəyişib. Yəni əvvəlki kimi korrupsiya, bu qədər o neqativ məmurlar bu yoxdur. Yəni bu vəziyyət yoxdur. Ona görə reket jurnalistikasının ünvanı dəyişib. Yəni artıq onlar 10 il əvvəlki kimi, 15 il əvvəlki kimi məmurları şantaj eləyə bilmirlər əvvəlki kimi. Düzdür, tam eləyə bilmirlər demək də olmaz. Yəni heç də bütün hər şey əla deyil. Amma o bazar, yəni məmuru şantaj eləyib pul almaq bazarı xeyli azalıb. Ona görə bu reketlər indi başqa ünvanlara üz tuturlar. Onlar öz aralarında maraqlı bir termin də çıxardıblar, ağ reket. Amma reketin ağına da lənət, qarasına da lənət. Və bu artıq yeni nəsil reketlərdir. Və buna reket demək də düzgün deyil. Niyə? Çünki reketçilikdə, yəni bu sözün özündə bir güc nümayişi, bir güc tətbiqi mahiyyəti var. Bunlar daha çox dilənçi jurnalistikasıdırlar, nə bilim, yalvarmaq jurnalistikası. Bunlar ələ baxanlar belə deyir. Bəli, ələ baxan jurnalistikasıdır. Bunlar da ikinci növ, yəni başqa bir jurnalistikanın başqa bir formada üz qarasıdırlar. Neçə vaxtı, hətta neçə illərdir reket jurnalistika ilə bağlı mübarizə haqqında danışılır. Niyə bunun bir çıxış yolu yoxdur, kökü kəsilməyib hələ ki? Bu həqiqətən çünki çox ağır məsələdir və bunun sırf hüquqi yolla və sırf marifləndirmə yoluyla həllinə nail olmaq çətindir. İndiyə qədər əsasən Mətbuat Şurası əvvəlləri yəni, bu işi görürdü. Mətbuat Şurasının metodları belə deyək, o qədər də təsirli metodlar deyildi. Nə eləyirdilər? Saytlarında bir bölmə açmışdılar və reket kimi qəbul elədikləri medianın kivlərin siyasını orada yazırdılarkən bunlar reketliklə məşğuldur. Və salam, yəni bir təsir imkanları yox idi. Ciddi təsir rıçaqları, mexanizmləri yox idi. Yəni bu Quran oxumaqla donuz darıdan çıxmaz məsələsi kimi bir şey idi. Onun üçün də Mətbuat Şurasının bu missiyanı həyata keçirdiyi dövr praktik olaraq reketliklə mübarizədə heç nə vermədi. Yəni açıq etiraf eləmək lazımdır. İndiki mərhələdə artıq həm marifləndirmə, həm hüquqi mexanizmləri işə salmaq, həm də ümumiyyətlə jurnalistikada islahatlar aparmaqla mən ümid edirəm ki, müəyyən mənada bu mənfi halın ixtisarına nail olmaq alınacaq. Hansı yöndə mübarizə, məsələn, təkliflərinizi, fikirlərinizi eşitmək maraqlı olardı? Mübarizə yollarını nədə görürsünüz? Mübarizə deyəndə, yəni ilk növbədə Azərbaycanda media sahəsində bir təmizlənmə getməlidir. O yağ yağın üstünə gəlir, ayranı ayranlıq olur. Həmin proses getməlidir və bilinməlidir ki, jurnalistika harada başlayır, harada qutarır və yerdə qalanlar kimdir? Yəni hər xəbər yayıcısının jurnalist olmadığı anlayışı media əhlinə də və cəmiyyətə də açıq aydın bu bəyan olunmalıdır. Onlar başa düşməlidirlər ki, jurnalistika kim haradır, jurnalist kimdir və xəbər yayıcısı olan, amma jurnalist olmayanlar kimdir. Bax, bunları bir-birindən ayırmaq lazımdır. Bəyəm, həmin o dolayısıyla haqqında danışdığımız o üz qarası, xəbər info, nədir, adı yadda da xəbər info net idi, nə idi, bilmədim. Bax, bən bu jurnalistimi, yox, adam youtuberdir. Youtuber tamam ayrı bir anlayışdır və yeri gəlmişkən sizə deyim ki, biz reketlikdən danışırıqsa, bugün jurnalistikadan daha çox blogosferada reketlik daha geniş inkişaf eləyib və
Və həmin o youtuberlərin arasında imkanlar da daha çoxdur. Və sahəni az çox bilən insan kimi tam məsuliyyətlə deyirəm ki, bugün YouTube blogerlərinin arasında olan reketliyin səviyyəsi heç bir jurnalistikdən başqa heç bir istiqamətində yoxdur. Yerli icra hakimlərindən, müxtəlif məmurlardan, müxtəlif problemlərlə bağlı videolar çəkirlər, şikayətçiləri danışdırırlar, yerləşdirirlər YouTube-a və sonra pul alıb həmin videonu silirlər. Və çox vaxt bunun heç jurnalistika ilə əlaqəsi də yoxdur. Bunu eləyənin, kanalın yiyəsinin kimliyi də dəqiq bilinmir. Yəni, orada həqiqətən də çox xoşa gəlməz, dəhşətli, ağrılı proseslər gedir. Bunun cəmiyyətlə, jurnalistika ilə heç bir əlaqəsi yoxdur. Amma cəmiyyət bu problemi avtomatik jurnalistika problemi kimi qəbul edir. Onun üçün də bu ayrıcı sərhəd qəti şəkildə çəkilməlidir ki, YouTuberlik bu jurnalistika demək deyil, bloggerli jurnalistika demək deyil. Sabah bunun deyək ki, TikTok tərəfi inkişaf eləyəcək, bunun Facebookda özünün reketliyi var, bunun hətta Instagram reketliyi var. Bunları bir-birindən ayırmaq lazımdır. Jurnalistikanı mən çox inanıram və əminəm ki, yaxın vaxtlarda həqiqətən də arındırmaq olacaq bu proseslərdən. Amma həmin o blogosfera daha ağır başa gələcək. Necə düşünürsünüz? Bəlkə belə hallar cəzasızlıqdan da və yaxud da ki, hər hansı bir tədbirlərin görülməməsi səbəbindən irəli gəlir? Bəli, əslində götürəndə həmin o reketliyi dediyimiz bu jurnalistika yox, bu fırıldaqçılıq və şarlatanlıq halıdır. Sadəcə olaraq bir fırıldaqçının, məsələn, özünü həkim kimi qələmə verməyi daha çətindir. Müəllim kimi, başqa peşə sahibi kimi, istənilən bir sahədə özünü həmin sahənin insanı kimi qələmə verməyi daha çətindir. Nəinki jurnalist kimi. Məsələn, həkim olmaq üçün bunun ən azı nəsə bir əlində o, bilməm, vəsaitləri olmalıdır, avadanlığı olmalıdır, nədənsə başı çıxmalıdır ki, özünü həkim kimi qələmə versin. Amma təəssüf ki, bugün özünü jurnalist kimi qələmə vermək üçün bir smartfonun olmağı bəs eləyir. Adam YouTube-da bir kanal açır və yaxud Facebook-da bir səhifə açır. Çəkdiyini, yazdığını orada paylaşır və deyir ki, buyurun, mən jurnalistəm. Təəssüf ki, onu həqiqətən jurnalist kimi qəbul edənə də tapılır. Nəticədə nə olur? Fırıldaqçıların ən asanlıqla girə bildiyi sahə jurnalistika olur. Bax, bu nöqtəni başa düşmək lazımdır. Və onlarla mübarizə niyə çətindir? Adı jurnalistika olduğu üçün ortaya söz azadlığı, ifadə azadlığı, bilməm nə kimi terminlər daxil olur. Halbuki elementar, banal xuliqanlıqdan və fırıldaqdan danışırıq. Bunlar bir-birindən tamamilə arındırılmalıdır, ayrılmalıdır. Başa düşmək lazımdır ki, jurnalistikaya daxil olan fırıldaqçılığa söz azadlığı kimi, ifadə azadlığı və s. və ilaxır kimi terminlər şamil olunmur. Bu elə fırıldaqçılıq kimi də cinayət məcəlləsi ilə cəzalandırılmalıdır, qutardı getdi. Və cəmiyyət də bunu bu cürə qəbul etməlidir. Onda bu xeylə azalacaq bu hallar. Reket jurnalistika ilə bərabər olaraq bu bəzi saytlarda şər, böhtan xarakterli yazan jurnalistlər də var. Yəni belə bir hallar mövcuddur. Ümumiyyətlə reket jurnalistlər qarşı tərəfə heç bir koordinatorlar ötürmürlər. Əgər fikir vermişsinizsə və böhtan xarakterli yazı yazan jurnalistlər isə belə bir hallar daha çox adlandırırlar ki, mənbələrimizə görə söhbət hansı mənbələrdən gedir? Onlar hansı mənbələrə istinad edirlər? O mənbə söhbəti bu Amerikada çox gəlib, ən çox Amerika jurnalistikasına gələn söhbətdir. Yəni çox etimad doğurmuş, 10 illərlə, əsrə yaxın yaşı olan və bütün bu müddətdə özünün ciddiliyini sübut eləmiş bir media orqanı deyə bilər ki, məsələn, mənə hökumətdəki mənbədən bu xəbər daxil olub. Bu zaman o ciddi qəbul edilir. Deyək ki, Rusiyada məsələn, bunu tanınmış qəzetlər deyə bilər, bunu tanınmış hörmətli televiziyalar deyə bilər ki, mənə filan mənbədən məlumat daxil olub. Amma bir yaşı olan, bilmən, 5 yaşı olan, əlinən saytlar, media orqanları, təzəcə 50 klaviaturaya oturmuş jurnalist durub desə ki, mənbə filan şey deyib, bu ümumiyyətlə gülməlidir və bunu ciddi qəbul eləməyin özü məzəli bir şeydir, qeyri-ciddidir. Mənbə söhbətinin ciddiliyi yeganə halda o vaxt ciddi qəbul edilə bilər ki, bunu köklü, əsaslı, kütlənin dəfələrlə etimadını qazanmış və heç vaxt yanıltmamış bir kütləvi informasiya vasitəsi desin. Bəli, onun mənbəm var deməyi ciddi qəbul edilə bilər. Qalan bütün hallarda bu fırıldaqçılığın və yalanın göstəricisidir. Sualın əvvəlinə gəlincə, o reket deyilən jurnalistlərin bir neçə yanaşma iş üsulu var, belə də işləmə üsulu var. Bir, hansısa məmurla bağlı şikayəti tapanda zəng eləyib deyirlər ki, sizin haqqınızda belə bir şikayət almışıq, bunu yazırıq, amma yazmaya da bilərik. Bu birinci yoldur.
İkincisi odur ki, artıq həmin yazı sayta qoyulur, həmin şikayet. Ondan sonra zəng eləyib deyirlər ki, belə bir yazı artıq bizdə var, bunu çıxarda da bilərik, əgər siz istəsəz. Bax, bu halda, yəni, hansısa problemlə bağlı yazıların qoyulub sonradan çıxarılması, bu artıq həmin saytın, həmin jurnalistin əli əyriliyidə tutulması üçün bir əsasdır, kifayətdir ki, başa düşürsən ki, burada maraqlar ayrı olub, başqa olub. Media sahəsində islahatlar aparılır. Necə düşünürsünüz? Belə hallar aradan qaldırıla bilərmi? Belə bir mexanizm hazırlanacaqmı? Mən buna çox ümidliyəm, çünki hər şey media haqqında qanunun qəbulundan başlamalıydı. Bizdə bütün bu problemlərin kökü gedib həm də ona çıxırdı ki, bizdə kütləvi informasiya vasitələri haqqında qanun praktik olaraq heç nəyi tənzimləmirdi. Yəni, həmin qanunu oxuyanda insan hətta heyrətə gəlir ki, maraqlananlar tapıb oxuya bilərlər. Ümumiyyətlə, bu qanun nə üçün var? Hər şey çıxarılıb, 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 çıxarılıb və tənzimlənən də heç nə qalmayıb. Amma yeni qanunla bağlı artıq ictimai müzakirələr də başlayıb. Mənim də müəyyən qədər o haqda məlumatım var. Orada doğrudan da çox maraqlı, düzgün, lazım olan məsələlər qoyulub. Əlbəttə, indi müzakirələrin gedişində yəqin ki, xüsusi əlavələr də, vacib əlavələr də ediləcək. Amma bu qanun həqiqətən də media sahəsindəki münasibətləri tənzimləməyə qadir olan bir qanun kimi görünür. Və mən çox ümidliyəm ki, onun qəbulundan sonra doğrudan da sular xeyli durulacaq bu sahədə. Vüsal müəllim, ümumiyyətlə istənilən bir şəxs evdə oturur, media portalı yarada bilir və yaxud da ki, heç bir tanınmadan YouTube kanalı açaraq anidən məşhurlaşa bilir. Ümumiyyətlə, belə bir halda bunun məsuliyyətini bilməmək bu qədər mi asandı? Yəni ki, bu sadaladığım proseslər asandı, amma bunun məsuliyyətini bilməmək bu qədər mi asandı? Baxın, ən vacib məqamlardan biridir. Elə həmin o yeri gəlmişkən o bədəməl də YouTuber olub, YouTube kanalı işlətməklə məşğul olub. Bunu cəmiyyət özü başa düşməlidir ki, jurnalist kimdir, jurnalist olmayan kimdir, o həmin o YouTube kanalı açıb yayım eləyən kimdir və bizim nə qədər deməyimizdən asılı olmayaraq, insanlar özləri artıq bilməlidirlər ki, belə deyək, cəmiyyətin özü mariflənməlidir. Çünki bugün peşəkar, ciddi jurnalistlər Real TV başda olmaqla, Azvision az saytı başda olmaqla, istənilən bir şəhid ailəsinin, şəhid valideyninin, qardaşının, bacısının, övladının sadəcə müraciəti bizim üçün kifayətdir ki, biz özümüz qaça-qaça onların hüzuruna gedək, pul almaq nədir, yəni canla başla onlara xidmət eləyək. Hətta jurnalistlərimiz çox vaxt çalışırlar ki, şəhid ailəsindən material hazırlamağa gedəndə əli boş da getməsinlər, gün-gün nəsə bir şey də alıb özləri ilə aparsınlar ki, biz şəhid ailəsini ziyarətə gedirik. Müqəddəs bir yerə gedirmiş kimi gedirlər. Bu qədər ciddi şəhidlərimizə, dəyərlərə sayğılı jurnalistika ola-ola Azərbaycanda bir şəhid ailəmiz durub fırıldaqçıya müraciət eləyirsə, bax, bunun özü də artıq onu göstərir ki, cəmiyyət də ayılmalıdır, bir ayıq gözlə baxmalıdır və cəmiyyət də bu, yəni mediaya münasibət sarıdan savadlanmalıdır. Anlamalıdır ki, mən kimə müraciət eləyim, kimə müraciət eləməyim, jurnalistika hardadır, fırıldaqçı hardadır. Bəli, o sizin dediyinizi artıq hər kəs bilməlidir ki, hər informasiya yayan şəxs əsla jurnalist deyil. Bu hesabla yanaşsaq, bugün Azərbaycanda 6-7 milyon jurnalist olduğunu qəbul etməliyik ki, bu da qeyri-ciddi görünür, belə bir şey ola bilməz, bu da anormal olar. Təşəkkür edirəm, Vüsal müəllim, gəldiniz və suallarımıza cavablandınız. Siz sağ olun, bu maraqlı mövzuda məni həm söhbət kimi gördüyünüz üçün çox minnətdaram. Təşəkkür edirəm. Reket jurnalistikadan və onunla mübarizə yollarından danışdıq. Studiyamızın qonağı isə tanınmış jurnalist, Azvision az saytının baş redaktoru Vüsal Məmmədov idi.